Amerika Birleşmiş Ştatları qüvvələrindən qarşı həyata keçirilən hücumlara rəsmi Pentagonun cavabı necə olacaq? Bugün müzakirə olunan əsas sual bu olsa da, rəsmilər ondan yan keçir. Amma İranın hədəfdə olduğu da heç kimə sirr deyil. Yanvarın 28-də İordaniya-Suriya sərhədindəki Amerika hərbi bazasına edilən hücum son deyildi. Həmin müddətdən indiyə dək bölgədə Amerika Birləşmiş Ştatları qüvvələrinə qarşı əlavə 3 hücum olub. Bu barədə Pentagonun mətbuat katibi Patrick Ryder məlumat verib. Hazırda Vaşinqtonun 3 Amerika hərbiçisinin ölümü, 40-dan çoxunun yaralanması ilə nəticələnən hücuma necə qarşılıq verəcəyi maraq doğurur. Pentagonun sözçüsü deyib ki, hücumla bağlı hələ dəqiqləşdirilməsi gərəkən məqamlar var. Bizim bildiyimiz odur ki, İranın dəstəklədiyi silahlılar Amerika Birləşmiş Ştatlarına qarşı davamlı hücumlara görə məsuliyyət daşıyırlar. Biz bölgədə gərginliyi artırmağa çalışmasaq da, qoşunlarımızı, obyektlərimizi və maraqlarımızı qorumaq üçün bütün lazımi tədbirləri görəcəyik. Öz növbəsində Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden artıq bununla bağlı bir qərarın olduğunu bildirib. Jurnalistlər Ağ Ev rəhbərinə hücumda İranı cavab deyib bilib-bilmədiklərlə bağlı sual da ünvanlayıb. Onlar hücumu həyata keçirənlərə silah tədarük etdikləri üçün məsuliyyət daşıyırlar. Bunu hələ müzakirə edəcəyik. Məncə, yaxın şərqdə daha geniş miqyaslı müharibəyə ehtiyacımız yoxdur. Bəs Birləşmiş Ştatların mümkün cavab tədbirləri hansı formada olacaq? Ekspertlər daxili çəkişmələri, yaxınlaşan seçkiləri Biden administrasiyasının qərarına təsir edəcək amillər arasında sadalayırlar. Hesab edilir ki, Bidenin İrandakı hədəflərə hücum əmri verməsi ehtimalı azdır. Çox güman ki, Birləşmiş Ştatlar cavab tədbirlərini digər ölkələrdəki İran hərbi bazalarına zərbələr endirməklə məhdudlaşdıracaq. Общественное мнение США требует от Байдена отомстить Ирану. Amerika ictimaiyyəti Bidendən İrandan qisas almağı tələb edir. Xüsusilə bunu onun əleyhdarları, respublikaçılar tələb edirlər. Onlar deyir ki, Tramp hakimiyyətdə olsaydı, İran Amerika bazasına hücum etməyə, hərbçilərini öldürməyə cəsarət etməzdi. Ona görə də onu prezident postundan uzaqlaşdırıb Trampı gətirmək lazımdır. Onlar bu sözlərlə amerikalı seçicilərə müraciət edirlər. Hazırda Bidenin qarşısında çox çətin tapşırıq var. Hələlik isə Vaşinqton bütün gedişləri uduzmuş kimi görünür. Rəsmi Tehran isə istənilən hücuma qətiyyətlə cavab veriləcəyini bəyan edib. İranın BMT-dəki daimi nümayəndəliyinin yazılı açıqlamasında qeyd olunub ki, hər hansı bir tərəf İran ərazisinə, maraqlarına və ya İran sərhədindən kənarda vətəndaşlarına hücum edərsə, qəti və sərt cavabla üzləşəcək.